Hər birinizi kanalımda salamlayıram. Kanalıma xoş gəldiniz. Bugün bir izləyicinin xahişi ilə kətər reseptini paylaşıram. Xəmirin içərisinə gidən ərzaqları videonun alt bölümündə dəqiqliklə qeyd edəcəm. Əvvəl unun içərisinə şəkər, duz, kərəyağı, ilıq suyun içərisinə də 1 çay qaşığı uksus əlavə edib xəmir hazırlayıram. Hazır xəmiri stolun üzərində yarım saat qədər gözlədirəm. ...400 gram kərəyağına 100 gram un əlavə edib, yaxşı qatışdırıram. Yarım saat keçdikdən sonra xəmiri süfrənin üzərinə yayıb, içərisinə hazırladığım yağlı içliyi qoyub bükürəm. Streçə büküb, 1 saatlığına qədər soyuducuya saxlayıram. Eyni qaydayla 5-6 dəfə təkrar edirəm. Sonra da soyuducuda bir gecəlik xəmiri saxlayıram. İçliyi üçün 200 qram ləpənin üzərinə 100 qram şəkər tozu əlavə edib qarışdırıram. Gördüyünüz kimi xəmir bir gecə soyuducuda qalıb yaxşı bərkiyibdir. Süfrənin üzərində yayıb iki hissəyə ayırıram. Bir hissəsini götürüb soyuducuya qoyuram. Çünki şit xəmirdir, həm qəlyan altı hazırlamaq olar, xaçapuri də hazırlamaq olar bu xəmirdən. Bir hissəsinin də kətə hazırlayıram. Çünki bizim ailədə kətəni o qədər də sevən yoxdur. Ona görə də az hazırlayıram. Xəmiri bu şəkildə yaydıqdan sonra içərisinə içlik qoyub rolon şəkildə bükürəm. Sonra da dəmir alətlə kəsirim xəmiri. Hazır xəmirləri pergamen kağıdının üzərinə düzüb, əvvəlcədən 200 dərəcə qızdırdığım sobada 20-25 dəqiqə qədər bişirirəm, sobadan asılı olaraq. Kətələr bişdi, hazır oldu. Gördüyünüz kimi çox gözəl alındılar. Üzərinə zövqə görə şəkər pudrası səpirəm. Əgər sizin də hazırladığınız şirniyyatlar gözəl alınmasını istəyirsinizsə, resepti dəqiq götürün. Qeyd edin ki, xəmirin reseptini kitabdan götürərək hazırlamışam. Bugünkü videom bu qədər. Əgər bəyəndinizsə, bəyən düyməsinə basaraq kanalıma dəstək olmağı unutmayın. Sağ olun, sağlıqlı qalın.